Xarici dillər təmayüllü gimnaziyada təhsil tələbə krediti fondunun nümayəndələri, eyni zamanda rəsmi şəxslərinin iştirakı ilə maarifləndirici tədbir keçirilib. Tədbir şagirdləri, valideynləri, xüsusən də 9-11-ci sinifdə təhsil alanları fondun təşkil etdiyi imkanlar barədə məlumatlandırmaq məqsədi daşıyıb. Təhsil tələbə krediti fondunun idarə heyətinin sədri Araz Paşayev tədbirdə geniş təqdimatla çıxış edib. O, fondun yaradılması, fəaliyyəti, fond tərəfindən bugünə dək görülən işlər barədə geniş məlumat verib. Araz Paşayev sosial yönümlü olan təhsil tələbə krediti fondunu uğurlu təhsil islahatı kimi dəyərləndirib, fəaliyyət istiqamətləri, fonda müraciət qaydaları və təhsil tələbə kreditlərinin verilməsi meyarları, kreditin məbləği və qaytarılması müddəti, nəzərdə tutulan güzəşlər və s. barədə iştirakçıları ətraflı məlumatlandırıb. Təxminən 13.696 nəfər təhsil tələbə kreditindən yararlanıb, onun 4.900 nəfəri təxminən sosial qrupa aiddir, digər hissəsi standart təhsil tələbə kreditlərini alan hissədir. Sevindirici hallardan biri odur ki, təhsil tələbə kreditlərini alan tələbələr arasında təxminən 55-56% xanım tələbələr təşkil edir, 40-45% kişi tələbələr, yəni xanımların da təhsilə çıxışında tövbəmiz olub. Çıxış edən digər rəsmilər bildiriblər ki, bu fondun yaradılması ölkəmizdə təhsilə dövlət qayğısının ən bariz nümunələrindən biridir. Çıxışlarda təhsil tələbə krediti fondunun tələbələr üçün yaratdığı imkanlar, ali təhsil əl çatanlığının təmin edilməsi və təhsildə bərabər imkanların yaradılması kimi mühüm missiyalara xidmət edildiyi diqqətə çatdırılıb. Övladım hal-hazırda 2-ci kurs İdman Akademiyasının tələbəsidir, ödənişli təhsil alır. Bu da mənim üçün müəyyən problemlər yaratmaqdadır. Yəni təhsil kreditindən yani istifadə etməyə yani baxıram ki çox münasibdir. Yani bu haqda bir fikirləşmişəm. Yani inşallah bu haqda bir müraciət etmək fikrindəyəm. Tələbə krediti ilə bağlı hələ ki məlumatım yox idi. Bu gün öyrəndim. Yani 9-cu sinifəm və təhsilimi davam etdirəcəm. 3-cü qrupa hazırlaşacağam. Yani, mən tələbə kreditinə müraciət eləyəcəm. Yani bugün öyrəndiklərim həqiqətən mənə çox lazım olacaq gələcəkdə. İstifadə də eləyəcəm. Ödənişli əsaslarını, yəni oxusa müraciət edir. Bəli. Tədbirin sonunda şagird və valideynlərin sualları cavablandırılıb. Hər